nə sizin sözünüzə baxırlar, nə dövlət vətəndaşı qəbul edirlər. Vətəndaşı ammiyaca it yerinə qoymurlar vətəndaşı. Nəinki vətəndaşı qəbul edib desinlər ki, gəl sizə kömək edeyim. Şikayətçi Abbasova sahilə bildirir ki, o, azyaşlı xəstə övladı ilə acınacaqlı vəziyyətdə yaşayır. Ancaq onun vəziyyəti ilə heç bir dövlət orqanı maraqlanmır. Həmin görüntüləri təqdim edirik. Mən Abbasova sahilə Agib qızı. Yəni, bura gəlməyimin məqsədi budur ki, yəni, mən çox acınacaqlı durumda yaşayıram. Yəni, azyaşlı körpə uşağımla. Asmalı uşaqdır, təhsildən geri qalıb, imkansızam. Onunla bağlı mən dəfələrlə müraciət etsəm də hansısa bir qurumlara, heç bir qurum mənə dəstək olmayıb, kömək olmayıb. Mən dəfələrlə yəni müraciətimi etmişəm yəni. Hansı qurumlara müraciət etmişsiniz? Yəni Dövlət Sosial Müdafiə Fonduna, Sahil Babayevə də yəni, Salyan rayon icra başçısına, Salyan rayon Sosial Müdafiə Fonduna hər bir yerə müraciət etmişəm. Yəni müraciətimə heç bir belə baxan yoxdur da. Yəni əlləri ilə belə eləyirlər ki, get. Bax, baxın, mən az yaşda 6 yaşında uşağım var. Yəni, o mənim imkanım yoxdur ki, mən o uşağı hazırlığa göndərim. Onun yeməyi var, geyməyi var, mənim evimə heç bir gəlir yoxdur. Yaşayış durumunda çox acınacaqlıdır. Yəni, çəkiliş də eləyə bilərsiniz. Yəni, artıq mən o duruma gəlib çıxdım ki, mən prezidentə bura gəlməyimdə, yəni prezidentə məlumat vermək istəyirəm ki, yəni mənim durumum çox acınacaqlıdır. Bura deyilik ki, hara nədir? Yəni, prezident aparatın qarşısında hal-hazırda. Yəni, müraciət etməsəm, prezident mənim səsimə səs versin ki, bu aşağıda oturan qurumlar, məmurlar mənim heç bir kömək göstərtmirlər, yəni. Dəfələrlə olub, yəni səsimi çatdırmışam, amma yenə də mən artıq məcbur qaldım, gəldim prezident aparatının qarşısında müraciət edir ki, yəni, mənim prezidentin ki, onun deyir ki, gedin vətəndaşa köməkliyi göstərin. Heç biri mənə köməkliyi göstərtmir. Hörmətli Mehriban xanım, yəqin ki, bizim səsimizə səs verib eşidərsiniz. Yəni, mən sizdən kömək istəyirəm. Artıq mən bu qurumlara daha inanmıram da. Yəni artıq mən onlarla artıq mənim işim yoxdur. Nə sizin sözünüzə baxırlar, nə dövlət vətəndaşı qəbul edirlər. Vətəndaşı ammiyaca it yerinə qoymurlar vətəndaşı. Nəinki vətəndaşı qəbul edib desinlər ki, gəl sizə kömək edeyim. Xeyr, heç nə də eləmir. Heç sizin göndərdiyiniz heç məktuba belə əsas qoymurlar. Neçə ildir bu vəziyyətdə? Mən artıq 4 ildir bu vəziyyətdə yaşayıram. 4 ildə yazmadığım qurum, məmurlar. Prezident mənim məktubuma cavab verir, deyir vətəndaşa kömək eləyir. Aşağıda oturan o məmurlar heç bir eləmir. Daha onlara sözüm yoxdur. Onların sizin balağınız yoxdur. Bax, bir dənə bunu demək istəyirəm. Siz necə o pulu yiyirsiniz? Dövlətin pulunu, mənim balamın pulunu. Sizin balağınız yoxdur. O balağınıza necə o haram tükələri yedirdirsiniz? Mənim balam günlərlə ac qalır evdə. Çay tapmır, yemək tapmır. Utanır, heç olmayan. Heç olmayan. Bir ölkə vətəndaşının uşağı acından ölür. Daha söz tapmıram. Dəfələrlə olub özümə intihar etmək istəmişəm. Amma dözmüşəm yenə də uşağıma xatir ki, o uşağım gedib pis insanların əlində qalmasın. Da, uşa, görün siz icra başçısı, sizə səslənirəm. Görün məni nə vəziyyətə salmışsınız. Mən artıq bura gəlmişəm uşağımla. Salyan rayon icra başçısı. Dəfələrlə müraciət eləmişəm. Əli ilə belə eləyir. Niyə eləyirsən? Bu pullar sənin cibibə axır. Kimin cibinə axır? Götür mənim uşağım da yesin də, mənim də uşağıma kömək elə də.